Litva Rusiyadan elektrik enerjisinin ixalını dayandırmaq qərarına gəlib. Yeni Avaz.com xəbər verir ki, bu barədə Cümə Respublikanın Energetika Nazirliyi məlumat yayıb. Nord Pool elektrik birjasının operatorunun qərarına əsasən Interrail tərəfindən həyata keçirilən Rusiyada elektrik enerjisinin ixalı dayandırılıb deyə məlumatda qeyd olunub. Qərar bazar günü qüvvəyə minir. Beləliklə, departamentin qeyd etdiyi kimi, Litvada artıq Rusiya qazı, nefti və ya elektrik enerjisi olmayacaq. Mayın 21-i saat 16:30 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonunun aşağı Şorcu yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yelliciyə yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı silahlardan istifadə edərək atəşə tutub. Paytaxt Ork bildirir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb. Ukrayna müharibəsi səbəbindən hərbi kadr çatışmazlığı yaşadığı iddia edilən Rusiya orduya qatılma yaşı ilə bağlı qanunu dəyişmək üçün hərəkətə keçib. Edilən dəyişikliklə 40-45 yaş arası rusların orduya getməsinə icazə veriləcək. Dövlət Dumasının yeni addımı qərbdə Rusiya daha böyük münaqişələrə hazırlaşır kimi narahatlıqlara səbəb olub. Gündəm az bildirir ki, fevralın 24-də Ukraynaya qarşı başladığı müharibədə gözlədiyini tapa bilməyən və ciddi hərbi itkilər verən Rusiya son günlər bir-birinin ardınca ani qərarlar verir. Donbas müharibəsi üçün cəbhəyə gətirilməyən silahlarını üzə çıxaran Moskva rəhbərliyi indi orduya getmək yaşı ilə bağlı qanunun ləğvi üçün hazırlıq görür. Rusiyada 18-40 yaşlı ruslar və 18-30 yaşlı əcnəbilər müqabiləli hərbi xidmət üçün orduya müraciət edə bilərlər. Hakim Vahid Rusiya partiyası mövcud yaş məhdudiyyətini aradan qaldırmaq üçün düyməni basıb. Rusiya Dövlət Dumasının verdiyi açıqlamada yüksək dəqiqlikli silahların istifadəsi üçün peşəkar mütəxəssislərə ehtiyac olduğu bildirilib və bu şəxslərin 40-45 yaş arasında olduğu vurğulanıb. Dəyişiklik orduya yaşlı mütəxəssislərin bacarıqlarından istifadə etməyə və Rusiyanın Ukrayna müharibəsində üzləşdiyi kadr çatışmazlığından qaçmağa imkan verəcək.